Ən fərqli əl işləri üçün hər kəsin sevə biləcəyi bir məhsulun açılışını edirəm. Bu məhsul indi qutusunu açırıq və içərisində gələn hissələrinə diqqətlə baxaq. Bu məhsulla hobbilərinizi evdə ən rahat yolla, yəni heç işıq olmasa, adi drelin akkumulyatorunu qoşaraq istifadə edə bilirsiniz. Həm də bunu bu aparatda ev şəraitində işlədəndə toz olmasın deyə toz sorana qoşub çox kiçik detalları belə kəsmək olur. Məhsulun özünü burada görürsünüz. Yəni həm istifadəsi rahat, həm də çox, yəni hobbi üçün çox rahat dizayn edilib. Əl işlərinizi canlandıra bilərsiniz. Həm də qaranlıqda daha dəqiq işləmək üçün USB-li işıq da var. Yəni daha yaxından və daha keyfiyyətli kəsimlər etmək üçün. Yəni keçmiş nəsil olan kəsicilərə ehtiyac yoxdur. Böyründən qoşub xırda əl işləri. Şək videoda diqqətlə baxsanız görə bilərsiniz. Ancaq üstündə bu aparat gəlmir. Yəni özünüz sonradan almalı olursunuz. İçindən çıxanları isə mən bir-bir göstərirəm. Kəsmək çox rahatdır. Yəni özüm də burada yoxladım. Ancaq məhsuldan 2 ədəd gəlib. Birini özümə saxlayacağam, birini isə istəyən olsa əlaqə yarada bilər. Bu məhsulla epoksидdən olan dizaynlara və bir çox məhsulu özüm kəsəcəm. Yəni gördüyünüz kimi çox rahat və iri həcmli taxtaları kəsmək çox rahatdır. İstəyənlər əlaqə yaratsın. We spent